Milli Şuranın bu günə təyin etdiyi aksiya ilə əlaqədar olaraq Bakı şəhərinə giriş məhdudlaşdırıb. Bu barədə məlumatı Löşbatan yoluna tıxacda olan sürücü Kanal 13-ə bildirib. Sürücünün sözlərinə görə, hazırda onlar əllərində göndərişlə xəstəxanaya getmək istəsələr də polis yolu bağlayaraq buna imkan vermir. Ucu bucağı vaxt görsəm, qabaq görsəm, polislər saxlayır maşınların qabağını. Xəstəxanaya gedən var, məxrəbliyin əlimizdə qalmışıq, nə dala çıxa bildik, nə qabağa. Qardaş, bax, əlimizdə nəfrəvliniyə, bu Löşbatan yoldur, deməli, Azərbaycan hakimiyyətinin mahiyyətidir də bu, onu göstərir. 50 nəfər orada piket keçsiniz də şəhərin ortasında. Cama xəstələr qalıb belə, gör nə qədə adamların hüquqlarını pozurlar, nə dala çıxmaq olur, nə qabağa ilişib qalmışıq burada. Bu Löşbatanın yoxdur, qalxmırıq, nədir bunun adı, binə ticarət mərkəzi nədir, yoxdur, onun yanında, yanı da. Elə buraxmırlar şəhərə, cəmat qalıb, ilişib qalıb burada.